Salam əziz tələbələr. Bugünkü mövzumuz qonaqların qarşılanması və davranış qaydalarıdır. Mən Güləli Hadiyev, mehmanxana və ictimai yaşayış üzrə ekspert bu barədə sizə məlumat verəcəyəm. Qarşılanma prosesi niyə bu qədər vacibdir? Niyə mehmanxanalar, qonaq evləri qarşılanmağa bu qədər önəm verirlər? Gəlin bu sualların cavabını birlikdə müzakirə edək. Qonaqların qarşılanması kimi mühüm missiya konsyerjin üzərinə düşür. Qarşılama nə qədər səmimi olarsa, qonaqların seçimində düzgün olduqlarına qənaət gətirərlər. Mehmanxanaya gələn hər bir qonaq qapıda qarşılanmalıdır. Qarşılama zamanı duruşumuz, davranışımız çox önəmlidir. Qonaqları gülər üzlə, gözəl duruşla salamlayıb, xoş gəlmişsiniz deməliyik. Qonaqların adlarını əvvəlcədən əzbərləyib, onlara adları ilə müraciət etməliyik. Bu hal onları bizim üçün nə qədər vacib olduğunu və qonaqlarla bizim aramızdakı məsafənin azaltmağa kömək edir. Beynəlxalq anlayışa əsasən ilk təəssürat son təəssürata bərabər olduğunu bilirik. Onun üçün qarşılama zamanı səhvlər etməməliyik. Qonaqlarla ünsiyyət zamanı mehmanxana xidmətləri barədə tam məlumat verilməlidir. İnternet, biznes mərkəzi, otaq xidməti, çamaşırxana xidməti, səhər yeməyi kimi xidmətlər qonaqları maraqlandıran ən vacib məsələlərdir. Mehmanxana daxilində olan restoranların konseptləri və işləmə saatları barəsində də məlumat verilməlidir. Qonaqla ünsiyyətdə qonağın ab-havasını hiss etmək çox vacibdir. Əgər bizim ünsiyyətimiz qonağa narahatçılıq edirsə, qonağı qıcıqlandırmadan konsyerj masasının işləmə vaxtlarını və daxili nömrəni qonağa bildirmək kifayət edər. Bəzi hallarda qonaqlar giriş qeydiyyatı zamanı bölgə barəsində də suallar verirlər. Bu suallara da hazırlı olmaq lazımdır. Konsyerj fəaliyyət göstərdiyi ərazi bölgə barəsində çox bilikli olmalıdır. Tarixi biliklərə malik olmalıdır. Qonaqlarla ünsiyyətdə düzgün məlumatı çatdıra bilməlidir. Bundan əlavə, regionda fəaliyyət göstərən yerli restoranların da fəaliyyəti ilə yaxından tanış olmalıdır. Ailəvi istirahətə gəlmiş qonaqlar üçün uşaq əyləncələri barədə məlumat verilsə, çox məqsədə uyğun olar. Dağlıq ərazidə yerləşən mehmanxanalara üst tutmuş qonaqlar mehmanxana xaricində vəhşi təbiət barəsində məlumatlandırılmalıdırlar. Əvvəlcədən verilmiş məlumat qonaqların daha diqqətli olmasına kömək edəcəkdir. Qarşılama prosesində mehmanxanada fəaliyyət göstərən idman zalı, masaj otaqları, hovuz, bilyard otağı və s. kimi xidmətlər də vurğulanmalıdır. Qonağa giriş qeydiyyatı zamanı nə qədər çox məlumat verilərsə, yaşadığı müddətdə daha çox xidmətlərdən istifadə edəcəkdir. Bu da həm qonağın istirahəti üçün, həm də mehmanxananın qazanclarının artılması üçün səmərli şərait yaradır. Qarşılama prosesində diqqətli olacağımız məqamları nəzərinizə çatdırmaq istəyirəm. Güləriz olmaq, qonaqların hansı dildə danışması o qədər də önəmli deyil. Onlar sizin nə qədər güləriz olduğunuzu görür və aradakı münasibətlər pozitiv notlarla başlayır. Göz təması yaratmaq çox xoş təəssüratlar bağışlayır. Çünki sizin fikrinizin qonaqda olduğunu bilir və sizin ona nə dərəcədə diqqətlə qulaq astığınızdan xəbəri var. Şəxsi məsafəni qorumaq. İnsanlar öz ətraflarında müdafiə məqsədi ilə görünməyən sərhədlər çəkirlər. İnsanlar müxtəlif olduğu kimi sərhədlər də müxtəlifdir. İstənilən hər bir halda şəxsi məsafə qorunmalıdır və bu məsafə qonaq tərəfindən təyin olunur. Biz də həmin məsafəyə uyğunlaşmalıyıq. Bədən dilindən düzgün istifadə etmək lazımdır. Bu barədə daha doğru məlumat vermək istəyirəm. Bildiyiniz kimi, bədən dilinin ünsiyyətdə çox vacib bir rolu var. İnsanlar ünsiyyətdə 7% dediyimiz sözlərə, 38% səsimizin tonuna və 55% bizim bədən dilimizə fikir verirlər. Ona görə də bizim duruşumuz, hərəkətlərimiz çox vacib bir göstəricidir. Bizim qarşımızdakı insana marağımızı və nə dərəcədə səmimi olduğumuzu tək sözlərimizlə deyil, jestlərlə də ifadə edə bilərik. Bir peşəkar kimi biz öz bədən hərəkətlərimizi də kontrolda saxlamağa bacarmalıyıq. İndi isə sadə bədən dili nümunələrinə baxaq. Birinci hərəkət hamımıza tanış olan qolların bir-birinə bağlanmasıdır. Bu hərəkət qarşımızdakı insanın danışdıqları sizə heç də maraqlı olmadığını bildirir. Bir sözlə,
biz özümüzü xarici mühitə blok edirik. İkinci hərəkətimiz bizim qamətimizlə əlaqəlidir. İş zamanı biz qamətimizi şax, çiyinlərimizi düz saxlamalıyıq. Bu bizim nə qədər öz işimizə hakim olduğumuzu göstərir. Üçüncü hərəkətimiz gözlərimizlə bağlıdır. Əgər siz nədənsə əmin deyilsinizsə və ya yalan danışırsınızsa, həmişə göz təmasından qaçırsınız. Bu da qarşınızdakı insana heç də xoş təəssürat bağışlamır. Dördüncü hərəkət həyəcanlı və nəyinsə yolunda olmayanda başımızla etdiyimiz hərəkətdir. Beşinci hərəkətimiz əllərimizlə X hərfi yaratdığımız xeyir hərəkətidir. Bu hərəkətin mənasını demək olar hamı bilir, amma istifadə etmək heç də doğru deyil. Qonaqlarla ünsiyyətdə əgər nəsə alınmırsa və ya düz deyilsə, bunu normal dillə qonağa demək daha məqsədə uyğundur. Altıncı hərəkət əllərimizlə istiqamət vermə hərəkətidir. Əgər qonaq sizdən restoranın, liftin və ya başqa bilmədiyi yeri soruşursa, ona əl hərəkəti ilə yox, onu müşahidə etməyiniz lazımdır. Yeddinci hərəkət bizim qonaqla qarşı-qarşıya hərəkət etdiyimiz halda nə etməli olduğumuzu bildirir. Əgər siz qonaqla üz-üzə hərəkət edirsinizsə, siz dayanıb qonağa yol verməli və salamlamalısınız. Bu qonağa nə qədər dəyər verdiyimizi bildirir. Ümumiyyətlə, ünsiyyət zamanı bədən dilinin funksiyaları həddən artıq çoxdur. Bu biliklərə dərindən yiyələnmək istəyirsinizsə, müxtəlif kitablara və ya onlayn vəsaitlərə müraciət edə bilərsiniz. İndi isə şəxsi gigiyena və baxım qaydaları barəsində məlumat vermək istəyirəm. Bu barədə geniş danışmaq daha məqsədə uyğun olar. Gigiyena bizim sağlamlığımızın ilk sərhəddidir. Əgər biz şəxsi gigiyenamıza fikir verməsək, gələcəkdə daha ağır nəticələrlə üzləşə bilərik. Vaxtı-vaxtında yuyunmalı, dişlərimizi fırçalamalı, əllərimizi tez-tez yumalıyıq. Biz həmişə cəmiyyət arasında olduğumuz üçün bizdən həmişə xoş qoxular gəlməlidir. İstifadə etdiyimiz qoxulara diqqətlə yanaşmalıyıq. Çox kəskin qoxular həm qonaqlara, həm də bizimlə işləyən əməkdaşlara narahatlıq yarada bilər. Kişilərdə üz tərəş olunmalı, saçlar təmiz və səliqəli daranmalıdır. Uniformamız təmiz və ütülü olmalıdır. Ayaqqablarımız təmiz saxlanılmalıdır. Qadınlarda saçlar təmiz və yığılmış formada, dırnaqlarda sadə manikür, ayaqqabı dabanı alçaq, uniforma təmiz və ütülü olmalıdır. Zinət əşyalarının sadə və minimum sayda olması arzu olunandır. Bədənin görünən hissələrində tatular, döymələr və piercinglərin olması o qədər də arzu olunan deyil. Bugünkü dərsimiz bu qədər. Ümid edirəm, mövzumu sizə faydalı olacaq.